Ojo. Ojo. Puta. Penseyi. Mükəmməl. Bənövşəyi. Penseyi. Don. Və. Nə rəng? Nə rəngdir bu? Mavi. Aha. Mavi nə? Kofta. Var. Var. Bu da sarı. Ne? Kitap. Ve. Ne renk? Ne renk? Sağlam ol. Melis, ne renk? Göy. Göy ne? Nedir bu? Göy. Ben. Var. Bu da dəfəri stul və qələr stul və aferin. Bu da qılmışı ama və rəyci. Çöç. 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 Va. Aferin. Bu da. Mahsul. Mahsul. Ve. Ve. Ne? Ve. Çehrayı. Çehrayı. Nedir bu? Top. Va. Aferin. Bu da yaşıl. Yaşıl nə? Ağac. Ağac. Və sarı. Nədir bu? Sarı nə? Günəş. Günəş. Və. Aferin. Bunu da oxu. Bu da. Qırmızı.